Gəncədən gələn Türk qoşunları isə bolşeviklərlə bax burada Göyçaydə rastlaşdı və çox uğursuz bir nəticə oldu. Yəni Türk qoşunları burada məğlubiyyətə uğradı. Və burada Göyçayda yaşayan ermənilər, həmçinin kənardan ətraf kəndlərdən gələn ermənilərin səbəbinə Qızıl Ordu artıq 28 və 30 minlik bir orduya çevrildi. ...17 iyun tarixli məğlubiyyət isə Türk qoşunları ilə Qızıl Ordu arasında olan döyüş və məğlubiyyət isə bax burada, bu dağların arxasında baş verdi, Göyçay yaxınlığında. Qızıl Ordu ilə ilk həmlədə məğlub olan Türk qoşunlarının komandiri Nuru Paşa əslində əvvəldən bax bu məğlubiyyəti görürdü. O, Qızıl Ordunun gücü qarşısında dayanmağın mümkün olmadığını bilirdi. Buna görə də baş komandirlikdən dönə-dönə yardım istəyirdi. Təbii ki, yardım hələ gəlib çatmamışdı və Türk qoşunları Qızıl Orduya məğlub oldular və 17 iyun məğlubiyyətini yerində araşdırmaq üçün Nuru Paşa Göyçaya gəldi və Göyçay əhalisi ilə görüşərək onların qarşısında nitq söylədi. Azərbaycan və azərbaycanlıları qorumaq üçün Türk qoşunları, Osmanlı qoşunları bizlər sizin məmləkətinizə gəldik dedi və sizin də bu məsələdə və bu orduda qulluq etməniz gərəkdir, diqqətli olmanız gərəkdir. Əgər siz silahla köməklik edə bilmirsinizsə, davrana bilmirsinizsə, heç olmasa əskərlərə su və ərzaq daşıyınız dedi. Bu dəhşətli istidə müharibə edən əskərlər və zabitlərin çoxu susuzluqdan ölmüşlər söylədi və onları, yəni Azəri türklərini onlara bax bu müharibədə dəstək olmamaqda qınadı və onların torpaqları üçün, yəni bizim torpağımız üçün qan axıdan əskərlərin arxasında dayanmamaqda suçladı və bizim məmləkət üçün qan axıdan əskərlərin birinin məzarının yanında. Bu 18-ci ildə türk zabitlərindən birinin məzarıdır. Erməni bolşeviklərinin Azərbaycanın hər tərəfində törətdikləri azğınlıqların, vəhşiliklərin böyük vüsət aldığını və artıq dinc əhalinin qırğınının həddi və səddi ötdüyünü gördükdə Nuru Paşa israrla Ənvər Paşadan, Qafqaz İslam ordusundan yardım istədi. Ancaq israrlı tələblərə baxmayaraq hələ ki, heç bir kömək gəlmirdi. Azəri türklərinin isə orduda mühüm yer tuta bilmədiyinə əmin olan Nuru Paşa birlikləri dağıtmayaraq toplum halında vuruşmağı qərara aldı. Şərq orduları qrupu komandiri Baş Komandirlik Nazirliyinə 1918-ci il 27 iyun tarixli raportunda deyirdi. Yerli təşkilatdan heç bir nəticə əldə edilmədi. Silah altına 30 min adam gözləyərkən cəmisi 37 nəfər gəlmişdi. Bunlardan istifadə edilə bilinməməyimiz anlaşılmışdı. Bakı məsələsini isə özümüzün tələsik həll etməmiz üçün bölgəyə daha bir diviziya göndərilməsi lazımdır. Azərbaycanlılar orduya gəlmək istəmirdilər. Bu da Osmanlı komandirlərinin ruhdan düşməsinə gətirib çıxarırdı. Azərbaycan və azərbaycanlıları erməni və rus qətillərindən qurtarmaq isə artıq cümhuriyyətin ayaq üstə durması demək idi. Xalqın verdiyi dəstək isə çox az idi və artıq bolşeviklər ciddi qüvvə ilə Osmanlı qüvvələrinin Azərbaycana göndərilməsinə mane olmağa çalışırdılar. Bir tərəfdən də Almanya, İngiltərə sevdalaşmaları. Cəbhədə isə Nuru Paşa nəhayət ki, Azərbaycan milislərini də bir araya yığıb 25-ci batalyonu ilə birlikdə Göyçaya ona bəlli olan səhər tezdən bolşeviklərin edəcəyi hücum nöqtələrini darmadağın etmək üçün göndərdi. Qoşun bolşeviklərin şimaldan irəliləyən ən vacib qolunu məhv elədi. 13-cü Qafqaz alayı Göyçay məğlubiyyətindən sonra Qara Məryəmə çəkilən bolşevikləri izləyərək növbəti şiddətli zərbəni də vurdu. Artıq hücuma qarşı dura bilməyən düşmən tərəfi çoxlu miqdarda silah, sursat qoyaraq şərq istiqamətində qaçmağa məcbur oldu. Türk Qafqaz ordusu yenə də erməniləri öldürməyərək itaət altına alıb, Gəncəni və Göyçayı rus erməni bolşeviklərindən təmizlədilər. Ehtimal etmək çəçətin deyil ki, bolşeviklərin Gəncəni işğal edəcəyi bir halda yerli ermənilərin iştirakı ilə burada minlərlə, bəlkə də tamamilə Azəri türklərinin məhvi labüdüydü, əgər Azərbaycana Osmanlı müdaxiləsi olmasaydı. Bakı ilə Ermənistan arasındakı maniyyə, ərazi və xalq aradan götürüləcəkdi. Ermənilərin ən böyük arzusunun həyata keçməsi isə mütləq idi, lakin... Türk
birliklerinin hücumut ve təqibi karşısında bolşevikler geriye Ağsu Kürdəmir xətti ilə geri çekilmeye başladılar ve Qafqaz İslam ordusu ise 10. ve 13. alayla baxmayaraq ki Osmanlı komandiri özü cəbhədəydi, onlar artık düşmən üzərində hücuma keçdilər yeniden, yani qüvvət daha da artırıldı ve bolşeviklerin təqibi devam elədi. Ama havanın çok isti keçməyi, yolxucu xəstəliklərin yayılması, vəba xəstəliyi, içməli su problemi olduğundan təbii ki burada məsələlər daha da qəlizləşirdi ve illah da Türk ordusunun Təchizat İdarəsinin reisi Fuad Bey'in ölümü həyəcanı daha da artırdı. Bolşeviklerin təqibi ise devam edirdi. Hücumlarına ara vermeyen Türk ordusu tabii ki Bolşevik ordusuna zərbəni zərbə dalınca vururdu ve bu zərbələrdən tabii ki sarsılan Bolşevikler geri çekilmeye mecbur oldu ve geri çekilen Bolşevikler ise Ağsunu tamamıyla olarak yandırıp gedirdi ve ərazini tamamıyla olarak odlanan, yani xarabalıqları tüslenen bir ərazi kimi Türk ordusuna koyup gedirdi. Türk ordusu ise nihayet arkadan ona çatarak növbəti zərbəni vurdu. Geri çekilen ve kaçan Bolşevikler neyin ki canlarını kurtardı, hem de bir xeyli sursatı Ağsuda koyup getirdi. Bolşeviklerin elinde olan zirehli qatar, zirehli avtomobillerin olması, sursatın bol olması Türkleri məyus eləsə də döyüş devam edirdi. Raportlar vaxtında verilmədiyi kimi əmirlər də vaxtında alınmırdı. 10 iyul 13-cü Qafqaz alayına bir dağ topçu dəsti və 46-cı batalyonun gəlməsi 3 gün 2 gecə devam edən müharibə aparılmasına imkan verdi. Şərq istiqamətində geri çekilən erməni və rusların təqibi isə devam edirdi. Bakıdaki Qara Mart tarixli qırğın, erməni qırğınları, yəni Azərbaycanlıların soyqırımı, bəlkə də Azərbaycanda, yəni Bakıda qırğınlar törətməklə, həmçinin Bolşevik adı altında Azərbaycan müxtəlif bölgələrində bax bu qırğınlar baş verirdi və bəlkə də Azərbaycanda olan bax bu Mart qırğınlarının ən pik vəziyyəti burada Şamaxıda oldu. Və Şamaxıda baş verən bu qırğınlar o həddə çatmışdı ki, hətta Bakı Bolşevikləri etiraf eləməyə məcbur oldular ki, bax burada bu bölgədə Bolşeviklər müəyyən ədalətsizliyə də yol verdilər. Müəyyən ədalətsizlik deyəndə onlar yəqin ki, dinç mülki əhalinin qırılmasını nisbətən nəzərə alırdılar və bu nisbət nədən ibarət idi? Əslində, Şamaxıda baş verən qırğın Azərbaycanın ən qədim tarixi abidələrindən, mədəniyyət abidələrindən biri olan həm də Allah evi adlandırdığımız məscidlərin ən bəlkə də qədimi və inanc yerimiz olan Cümə məscidi, təbii ki, bu bərpa olunmuş bir vəziyyətdədir, indiki vəziyyətdir. Amma Cümə məscidinə pənah gətirmiş bütün qız gəlinlər içindəkilərlə bir yerdə yandırılmış və yerlə yeksan edilmişdi. Bunlar idi yəqin ki, müəyyən ədalətsizlik. Müəyyən ədalətsizlik Şamaxıda bütün Hacı Kərbəlayı adını daşıyan bütün aksakalların kızlarının övrətlərinin, yani hanımlarının taleylerini onların gözünün qabağında istedikleri şekilde həll eləmələriydi. Bundan başka onların her birini qılınçla doğramaq idi ve Şamaxıda həmin illərdə o qədər dəhşət və vəhşət törədilirdi ki, söylüyorlar ki, Şamaxıda yol boyu kəsilmiş, doğranmış qadın bədənləri, döşləri, əyaqları yenə insana dəhşətə gətirirdi bu qanlı mənzərələr və görünür, həmin 40 və yaxud 50 kəndin tamamilə yerlə yeksan edilməsi idi müəyyən ədalətsizlik. Səkkizinci ilin martında burada ermənilər müsəlman meyidlərindən təpəcik düzeltmişdi və təpələr o qədər böyüydü ki, hətta onları bastırmaq belə mümkün deyildi. Və təbii ki, buna görə bax burada artıq 18-ci ilin soyqırımları üçün bax bu abidə ucaldı. 19 iyul 18-ci ildə isə Qafqaz İslam ordusu Nuru Paşadan bax bu ərazidə, yəni Şamaxı istiqamətində hücuma keçərək Bolşevik ordusu adı altında olan erməni daşlıqlarına qarşı mübarizəyə başlamaq və onları buradan tamam çıxartmaq, məhv eləmək əmrini almışdı. Bu tapşırığı da təbii ki yerinə yetirdi və fədakarcasına leysan yağışlar altında mədrəsədə müharibə aparan Qafqaz İslam ordusu Türk zabitləri erməniləri oradan tam qovub çıxartmağa və məhv eləməyə nail oldu. Və Şamaxı istiqamətində artıq Şamaxını mühasirəyə alan ermənilər Şamaxı istiqamətində qərar tutdular və sabah, yəni 20 iyul tarixində isə Nuru Paşa Şamaxının özünün müdafiəsini artıq mühasirəsini qırmalı idi və Şamaxı əhalisini müdafiə eləmək üçün gəlmişdi Nuru Paşa. Və bundan da başqa
ermənilər və ruslar, yəni yerli əhalidən ki, malakanlar və ermənilər burada yerli əhali kimi həmin bax bu orduya dəstək verirdi, onlar da yenidən öz kəndlərinə doğru, malakan kəndlərinə doğru çəkilməyə başladılar. XVIII ilin martında müsəlman meyitlərindən təpəciklər düzəldən ermənilər, bax burada Şamaxıda artıq 18-ci ilin iyulunda Nuru Paşa başda olmaqla Qafqaz İslam ordusunun bu küçələrdə olan ermənilərin, yəni müharibələr burada dayanmırdı və hissə-hissə düşməni mühasirəyə alaraq onları məhv eləyirdi. Və konkret olaraq 20 iyulda isə Nuru Paşa erməniləri Şamaxı müdafiəsini qıraraq Şamaxıya daxil oldu və Şamaxı artıq türk birliklərinin əlində idi. Və ermənilər buradan demək olar ki, tamamilə olaraq çıxarıldı və yaxud da məhv edildi. Şaumyandan xüsusi tapşırıq alan Lalayev və Əmirov, sonradan bizə bəlli olacaq ki, bunlar Lalayan və Əmiryan erməni daşnaqları idi və onlar Bolşevik ordusunun içində, yəni əslində erməni daşnaqlarının arzularını həyata keçirirdilər burada. Bu, hələ də indiyə kimi qalan Şamaxıdakı Lalayevin, Lalayanın mülküdür və bu mülkdə Lalayev istədiyi cürə heyvani vəhşiliklər törədib, ondan bəlkə də heyvani həzz alan həmin Lalayan idi ki, bax, bu məhəllənin sonunda qanlı dərə deyilən bir yer var. Orada o türk qızlarını müəyyən işgəncələr və zorakılıq edəndən sonra tamam soyunduraraq qanlı dərədən üz aşağı atırmış və Lalayan bütün bunları əslində hansısa bir ərazini müsavatdan və yaxud da türklərdən təmizləmək məsələsi yox, yəni türk qoşunlarından yox, əslində türk əhalisinə veriləcək işgəncə və əzab həmçinin soyqırımını həyata keçirirdi və bu bizim vicdanımıza və taleyimizə yazılan bir ləkədir ki, biz hələ də bu ləkəni yuyub qurtarmamışıq.